Mən ötən əsrin 70-ci illərini xatırlayıram. Çünki uşaqlığım o illərə düşürdü. Yaşadığım şəhər paytaxtdan xeyli aralı idi. Bütün uşaqlar kimi mən də əyləncəni sevərdim. Eşidəndə ki, kiçik şəhərimizə sirk kollektivi gəlib, sevincimin həddi hüdudu olmazdı. Yadımdadır, nəhəng çadırlar üçün şəhərdən kənarda yer seçilərdi. Biz uşaqlar isə gün boyu 2-3 dəfə həmin çadırın altında olmağa can atardıq. Rəngarəng proqramlar bir-birinə əvəzləyərdi. Göstərilən oyunlar maraqlı və qısa olardı. Amma biz onlara baxmaqdan doymazdıq. Məncə, dünyanın bütün uşaqları eyni arzuya və düşüncəyə malikdir. Həm də bu arzular üçün vaxt və məkan ölçüsü yoxdur. Sırk qədim Rim İmperiyasının zamanından at oyunları, ondan sonra yəni qladiatorlar, döyüşlər o zamandan yəni başlayıb sırk aləmi. Rim İmperiyasının zamanından sonra Avropaya keçdi bu sırk. Sırk yəni ki dairə deməkdir, dairə də manyaj deməkdir, yəni o anlamındadır. Səyyar sirk kollektivlərinin varlığı dağılmış sovet məkanı ilə birgə yoxa çıxdı. Əvəzində paytaxtdakı yeganə stasionar sirk fəaliyyətini davam etdirirdi və orada tamaşalar davamlı göstərilirdi. Dünyanın bir çox tanınmış sirk kollektivləri buradakı auditoriyanı heyrətləndirməyi bacarırdı. Bununla belə, digər bölgələrdə yaşayan uşaqlar üçün sirk əlçatmaz qüvvə sayılırdı. Halbuki tarix boyu sirk ustaları şəhərləri, kəndləri dolaşıb insanları əyləndiriblər. Nakirə demirlər ki, sirk ustaları əsl qaraçı ömrü yaşayır. Birinci Azərbaycan kollektivimiz 50 il bundan qabaq yaranıb. Sirka 85-ci ildə gəldim, dəvət elədilər Bakı Dövlət Sirkına. Orada milli kollektiv yığılırdı. Və milli kollektivdə akrobat olaraq nömrə hazırladıq. 87-ci ildə də buraxılış oldu. Və ondan sonra, o buraxılışdan sonra biz SSR-in məkanında və xaricə biz qastrollərə getdik. 85-ci ildə mən SSR idman ustası adı aldım akrobatika üzrə. Ondan sonra davam eləyirdim idmanda. Məni Bakı Dövlət Sirkına dəvət elədilər. Onda 15 yaşım var idi. Çox gənc idim. Valideynlərim narazılıqlarını bildirdilər ki, yox, biz çox gənc də elə məktəbdə oxuyur. Sirk belə həyatdır ki, gedməlidir, evdən uzaq olacaq. 85-ci ildə mən Bakı Dövlət Sirkında başladıq məşqlərimi. Ölkəmizdə səyyar sirk kollektivinin ilk çıxışını Gəncə şəhərində izlədik. Fantaziya sirki 3 il əvvəl keçmiş sirk ustası Mirsə Abbasov tərəfindən yaradıldı. Çadır altında toplaşmış tamaşaçıların əksəriyyəti uşaqlar idi. Onların gözləri ortalıqda qurulmuş səhnəyə maraqla dikilmişdi. Göstərilən hər bir oyun körpələri heyrətləndirirdi və mən o an uşaqlığımı xatırladım. Xarici sirklar əksəriyyəti bizim sirkimiz kimidir. Yəni şapito adlanan bir sirkdir. Stasionar olaraq daşdan, yəni tikilən ancaq sovet məkanında olub sirklər. Amma əsl sirklar bizim səyyari sirk kimi xaricdə indiyənə qədər davam edir. Yəni Avropasıdır, Amerikadır, yəni hər yerdə ancaq səyyari sirklərdir. 5 ildir sirkdə işləyirəm. Bura mənim çox xoşuma gəlir. Artistlərin işləməsi, yaşaması, məşqlərin aparılması üçün hər cür şərait var. İnsanlar sirki sevir və sirkə davamlı gəlir. Больше меня знают везде в Азербайджане как Жорик. Вот я приехал с Украины, работаю здесь уже. Мен Азербайджан һәр йерендә Жорик кимит аныйлар. А вообще Украиналыйм. 1 илдер ки бурдаям. Amma 10 ildir ki, sirk artisti kimi fəaliyyətdəyəm. Sirkə təsadüfən gəlmişəm. Mədəniyyət evindəki dərnəkdə müəllimim mənə ilk xeyir duanı verdi. Dedi, get, bu sənin yolundur. Я бывшая спортсменка и в спорте получила травму. Поскольку с травмой в спорт уже не берут. Mən keçmiş idmançıyam. İdmanda zədələndim.
Sirkə təsadüfən gəldim. Uzun illərdir ki, səhnədə sirk artistiyəm. Fəaliyyətimi genişləndirmişəm, dövlət səviyyəsində çalışmışam. Arxada qalmış illər ərzində bu sənəti sevdim. Artıq sirk mənim həyatımdır. Hava gimnastikası ilə məşğulam. Ailəm də mənimlə bərabər çalışır. Biz sirkdən kənarda yaşaya bilmərik. Mən 3 ildir ki, sirkdə çalışıram. Sirkə gəlişimdə ilə atamın sayəsində oldu, həvəs oldu. Atam elə, özü elə sirkdə çalışıb. Mən də elə uşaqlıqda elə baxırdım elə video kasetlərinə. Deyirdim, mən də böyüyəndə sirkacı olacağım, yəni sirk ustası olacağım mən də. Elə o vaxtdan elə həvəs yarandı mən də. Nömrə düzəltdim özümə. Çalışdım. İndi daha da genişləndirmək istəyirəm. Daha da yeni nömrələr. Yəni bu barədə planlarım var. Dünya sirk aləmində qəbul olunmuş Şəpito, səyyar sirk kollektivinin cəm olduğu nəhəng çadır evdir. Bu çadır ev sərhəd tanımır. Ölkələri dolaşır, sirkin özəlliyini insanlara tanıtmağa çalışır. Səhnədə isə məsuliyyətli vəzifənin daşıyıcıları sirk artistləridir. Görüntü deməkdir, yəni sirk pantomiması var, klonlar var, nə bilim, janglorlar və s. çeşitli nömrələr var və uşaq üçün də, böyük üçün də çox maraqlıdır və beyin inkişafı üçün də az yer almır, yəni ki, bu mədəniyyət. Azərbaycan çox приветливая страна, гостеприимная. Обожаю эту страну. Азербайджан çox gözəl qonaqpərvər ölkədir. Bu ölkəni çox sevdim. Gəncə də gözəl şəhərdir. İnsanları qonaqpərvərdir. Anama deyirəm həmişəlik burada qalaq. Zakatalada, Qaxda doğulmuşam. Mən burada dincənirəm. Azərbaycan мне вообще нравится вот. Не знаю почему, но нравится. Azərbaycanı mən çoxdan bəyənirəm. Bəlkə əvvəllər də burada olmuşam. Ona görədir. Burada insanlar çox qonaqpərvərdir. Azərbaycanda olduğu kimi mənim vətənim Ukraynada da qonağı mütləq süfrəyə dəvət edirlər. Çünki nə deyirsiniz, u nas? Nu, u nas tozə, vot, tibə usadət za stol, ugostət çayım, точно так же, как и у вас здесь. Город Gəncə olduqca gözəl şəhərdir. Azərbaycanlılar əcnəbilərə qarşı çox həssasdırlar. Konsert proqramı ilə Zakatala və Balakəndə oldum. Bu yerləri də çox bəyəndim. Hər il biz proqramı dəyişirik. Yeni proqram gətiririk ki, insanlar üçün də, onlar da bizdən hər zaman yeni bir sirk şovusu yəni, gözləyirlər. Tamaşadan əvvəl yarı qaranlıq səhnədə gərgin məşqlər gedir. Hər artist ifa edəcəyi nömrəni təkrarlayır, nümunəvi çıxış üçün qüvvə toplayır. Kristal balans janrına mən çıxış edirəm. Yəni, bu nömrədə əsas insanda gərək hissiyat. O balansı hiss eləsin. Yəni, bakalar mən balansı eləyirəm. Sonra piramida. O piramida şəklində mən qururam. Şamdan da, şarın üstündə. Yəni, bunları balansı eləyirəm. Это моя жизнь. Без цирка я не смогу. Sirk mənim həyatımdır. Səhnədən kənarda yaşaya bilmərəm. Mən bu ailəmdən uzaq düşsəm, özümü tənha sayaram. Burada nə varsa, səhnə, heyvanlar, alqışlar, hamısı mənimdir. Sirk это как это стиль, своеобразный стиль жизни. Вот, то есть ты выходишь на манеж. Sirk həyatın demək olar ki, obrazıdır. Səhnəyə klon kimi çıxırsan, orada başqa həyat yaşayırsan. Fərq çoxdur.
Burada sahada insansan, orada sahnede Jorik'sen. Eğer zamanı geri döndürebilseydiler, ben indiki hayatımı, sirkle bağlı ömrümü olduğu kimi devam ettirirdim. Sirk artistlerinin garibe hayat tarzı var. Adeten onlar hiç vakit doğuldukları şehirde yaşamır. Seyyar sirk kolektifinin terkibindeki artistler demek olar ki müxtelif ülkelerin vatandaşlarıdır. Sirk artisti olmak için bu alemde yaşamış ailede doğulmak şarttır. Çünkü küçük kolektif təşkil eden her bir artist grubu ailelerden ibarettir. Ata, ana ve evladlar neyinki sahnede, hatta hayatta da birbirini tamamlayır. Onlar birbirine dayak, yaxşı dost ve etibarlı kömükçidirler. Çok güzel bir hayattır. Doğrudur, evden kenarsan, uzaksan vesaire vesaire ama dünya görüşün daha geniş olur. Çok ülkeler görürsen, çok insanlarla yüz yüze olursan, yani benim için çok güzel bir hayat. Ben sirka gelende 15 yaşım var idi. Menden çok yaşta büyük sənətçilər mənə deyirdilər ki, bu sirk böyle bir sənətdir. Sirk böyle bir alemdi ki, bu bataqlıqdır dedilər. Bu bataqlığa girdin, o bataqlıqdan çıxmaq mümkündür. Bu yaxşı mənada bir bataqlıqdır. Çünkü bilirsiniz, bunu hiss eləmək lazım, bu hayatı yaşamaq lazımdır. Otur в цирке, выросла в цирке. У меня родители были цирковые. Сиркдә чалышам. Сиркдә böyümüşəm. Valideynlərim də burada işləyir. Bu istək də mənə onlardan keçir. Mən Ukraynada Xarkov şəhərinin sirk məktəbində oxumuşam. 8 yaşımdan səhnədəyəm. Rəqqas, akrobat, hava gimnastı, nəhayət artist olmaq üçün uzun illər təcrübə keçmişəm. Я не знаю, я пытался, пробовал уйти от цирка. Вот. Я некоторое время, вот, у меня жена совершенно... Bir dəfə sirkdən getməyə qərarına gəldim. Çünki ailəm sirkdən uzaq idi. Uzun illər sənətimi artdım, sirkdən uzaqlaşdım. Müxtəlif işlərlə məşğul oldum. Amma sirk məni özünə çəkdi. İndi ailəm də mənimlədir. Hansı canında sən çıxış eləmək istəyirsən, fikirləşməyirsən. İnsan gələk özündən gəlsin. Necə illər damat deyilən bir şey var. İnsan gerek özünde talant olsun. Mesela için jonglörde, eğleştirmiş heyvanlarda, insan da gerek özünde o hisler varsa, o heves varsa, o insan her şeye kadir olabilir. Bir nömreyle işlemek olar bir neçe il. Talepten çok şey asıldı. Şimdi nömrenin rehberi fikirleşir, belki daha bir geniş şekilde bu nömreni biz edeyik. Daha kuvvetli bir hareketler, kostümler vesaire vesaire insanı ya çoxaldaq, insan sayını ya azaldaq. O oturur, fikirləşir dünyada bugünkü günə tələbat nədir? Ona görə ona uyğun nömrələr bırakılır, nömrələr düzəlir.